İraqın şimalında PKK terrorçularının həyata keçirdikləri hücum nəticəsində Türkiyə Silahlı Qüvvələrinin 3 əsgəri şəhid olub, 4 əsgər isə yaralanıb. Bu barədə Türkiyənin Milli Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, bölgədə terrorçuların sığındığı müəyyən edilən hədəflərə və qaçış istiqamətlərinə qarşı hava əməliyyatları həyata keçirilib. İlkin məlumata görə 4 terrorçu zərərsizləşdirilib. Nazirlik açıqlamasında şəhidlərə rəhmət, ailə üzvlərinə və Türkiyə xalqına başsağlığı, yaralılara isə şəfa diləyib.